kanalından bugünkü mövzumuz Rəşid bəbudov və xalq musiqisidir. Rəşid bəbudov 1915-ci ildə Tiflis şəhərində anadan olmuşdur. Bəbudovlar ailəsi bir müddət Tiflisdə yaşasa larda 1943-cü ildə Azərbaycanə köçmüşlər. 1944-cü ildə Bakıda Zabitlər evində dahi təsəkkər Üzeyir Hacıbəylənin Anşı malanın operasında, operasında olan əskərin ariyasını Rəşid bəbudov ifa etmişdir və Rəşid bəbudovun ifasından əskərin ariyası məs rey höjbən xoşuna gəldiyi üçün Eyn adlı filmdə əskər obrazını Rəşid Bəbudova təpşirmişdir. Bu tapşırığın ötəsində Rəşid Bəbudov layiqincə gəlmişdir. Buna görə də 1946-cı ildən Dövlət Laureat mükafatı adına layiq görülmüşdür. Eyni zamanda Rəşid Bəbudov 55 55 il sənətə olmuşdur. O sənət fəaliyyətində müxtəlif konsertlərdə konsertlərdə çıxış etmişdir. Onun sonuncu konsert 1988-ci ildən Türk ədəbiyyatında baş tutmuşdur. Rəşid Beybudov e, 1946-cı ildə eyni zamanda əməkdar artist adına da layiq görülmüşdür. 1951-ci ildə Azərbaycan Respublikası xalq artisti adına, 1959-cu ildəsə SSR xalq artisti adına layiq görülmüşdür. E, eyni zamanda Rəşid Beybudov e, Beybudov operadaisdə kimi tanınmış və Fikret Əmirovun Sevil operasında bala şobrazını ifa etmişdir. E, Rəşid Beybudov ünvan ifasından gözləmisənsən Azərbaycan xalq musiqisi də var idi. Bu musiqini o tonal səslə ifa etmiş və hə həzin musiqi olaraq bizlərə çatdırılmışdır. Eyni zamanda Azərbaycan xalq musiqilərindən bir çox bir çoxlarını məs məsələn məsələn Araz üstə buz üstə gözəl sənsən sən, Azərbaycan xalq musiqilərinə də rast gələ bilərik. Dərsimiz bu qədər.